Değerli arkadaşlar, zaman yetirmeden bugünkü aziz konaklarımız Azerbaycan'dan çok bilgin ezimiz Ali Bey Şamil aramızdadır. Ali Bey hakkında ben danışmayacağım. Ali Bey'in hakkında bizim Elce Hanım Ali Bey hakkında bir yazı hazırlayıp onu size çattıracak. Ancak bugünkü toplantımız, ben dekabr ayına izin verin bir tokunum. Dekabr ayında çok hadiseli bir aydı Azerbaycan tarihinde. Demeli, geçen hafta burada Birlik Teşkilatı ile Turna Derneği'nin geçirdiği Azer'in 21'i, 1945'te kurulmuş milli hükümetimiz, Güney Azerbaycan'da kurulan milli hükümetimizin il dönümü geçirildi, o hakta danışıldı. Dekabr ayında, bilirsiniz dekabrın bu bayram hele olayları bir tarafa kalsın, bir de 31 Dekabr'da Azerbaycan'da çok önemli bir gün. İki Azerbaycan'ın arasında olan eskiden meftilleri, tikanlı meftilleri kırıp yandırıp ve o günü de Azerbaycan dayanışma günü, dünya Azerbaycanlıların dayanışma günü biz kimi qeyd edirik ve genelde dekabr ayında pis hatirelerimiz de var. Elə o milli hükümetin şikeste uğraması var bir ildən sonra. Dekabr ayında genelde bir neçə gün sonra Azerbaycan Türkçesinde olan Tebriz'de, başkentimizde kitapların yandırılması da var. Bunlar da acı hatirelerdi. Bunlarla yanaşır dediğim kimi biz şimdi bugün şimdi o münasebetlerle bizlerin başka yerde program olup, dünen de Malmö'da bir program vardı. Bugün burada esas çıkışçımız Ali Bey'di. Ali Bey hakkında danışılacak. Folklorumuzun demeli milli menevi değerlerimizi korumada rolundan Ali Bey danışacak. Güney Azerbaycan'da, umumiyetle İran'da folklorun durumu hakkında bu başlık da burada vardı. Şimdi, afişe de yazılmıştı. Gördüğünüz kimin folklorumuz hakkında da bilgiler verecek. En önemli şey Ali Bey, Güney Azerbaycan'ı yaxşı tanıyan, Güney'e gidip gelen ve çok değerli bilginlerimizden biridir. İkinci bir bugün demeli bizim size çattıracağımız haber, bizim Azerbaycan'da tanınmış haber agentliği ile işbirliği esasında. Gördüğünüz bu kitaplar sergiye koyulup bu kitapları bize hediye olarak Azertaç'ın bizim aramızda Azerbaycan Federasyonu arasında bir görüş olup çok bağışlayayım. dostumuz buranı tapmır bağışlayayım Taymaz Bey. Bu bir bizim bu projemiz demeli Azertaç tarafından bu bir öneriydi, ireli sürüldü. Sağ olsun Elci Hanım da burada yardımcı oldular. Ve bu öneri İsveç kitaphanalarında Azerbaycan Türkçesinde kitapların yerleştirmesiydi. Geldiler azizlerimiz bizim davetimizle buraya geldiler. Ve burada indi bir haftalık burada bizim konağımızdılar. Biz birinci bu beynəlxalq kitaphana var, International Bibliotek. Orayla əlaqə qurduq və orada bir yaxşı bir görüş oldu. O çok kıymetli bir görüşüdür. Azerbaycan Türkçesinin sorumlusuyla görüş oldu ve oraya biz kitaplar təqdim elədik. Bunların özünün bir siyaseti var, kitap almadı. Kitapları bunlar aslında özleri aktarıp tapıp alırlar. O bizim əzlərimiz getiren kitapları onlardan 20 dana seçtiler. Yani öz istekleri. Onlar indi çok roman üstüne dayanırlar, kısa novelleri almak istiyorlar, uşaq kitaplarına maraq gösterirler ve o istediklerini oradan seçtiler. Orada mine yakın kitabımız var. Yani bu pis haber değil, yaxşı haber değil. Biz bunu daha da çok alacak. Ancak ben fırsatdan istifadə edip hem Ali Bey'den sonra da teşekkür edeceğim. Geldiği için bu soğuk havada Stockholm'a Ali Bey Hanım'ınla da gelip Ləzli Hanım'da Ali Bey'le çiğin çiğin her yere gedir.
sağ olsunlar gəliblər. Bir de Azərsaç agentliyindən gələn iki əzizimizə, Aygün xanımı, Elşən bəyə təşəkkür edirəm. Ve bizim de salamlarımızı hem Azərbaycanda işleyen, hem başkanımıza, hem orada çalışanlara, hem de Azərbaycana çatdırır. Bu önemli bir projedir. İndi bu kitapların bazısı biraz Azərbaycanın həqiqətlərini anladan kitaplardır. Bunlara belki kitabxanada çok maraq göstermirlər. Biraz bunlara başka cür baxabilirlər. Ama bunlara hiç olmasa biz öz vətəndaşlarımıza imkan yaradacaq. Bunları baxsınlar, oxusunlar. Ve bazı tanıdıkları işçilere de bunları çatdırmaq məncə önemli bir işlerdendir, biz görməliyik. Bir tane sözüm, bir məsələni mən burada vurgulamaq istəyirəm, xahiş edirəm. Olduğunuz bölgədə, lazım deyil, hətmən mərkəz kitabxanaya gedəsiniz. Olduğunuz rayonda, olduğunuz bələdiyədə kitabxanaya gedib Azərbaycan kitabı istəyin. Azərbaycan türkçəsində kitab istəyin. Nə istəyirsə istəyin, o bizə imkan yaradacaq, onlar gəlib kitab alacaqlar və biz də onlara kitab verəcək. Yəni biz deyəndə Bakıdan alıb gətirəcək bu kitabları. Çox maraqları Latin əlifbasında, o gün Aygün Xanımgil də oradaydı, Latin əlifbasında olmasına da maraq çoxdur dedilər bizə. Ancaq dedilər, ərəblə kil əlifbası da var. Bəzən kil əlifbasını istəyənlər də var, amma daha çox Latin əlifbasında istəyənlər var. Bu məsələyə xahiş edirəm, burada olan bizim dernek başkanları, bizim dernekler diqqət eləsinlər və kitab istəsinlər. Dediyim kimin harda olmalarından asılı olmayaraq, onlar bizim kitabların sayı daha da çox azıq. Məndən bu qədər, bir daha da hamınız xoş gəlmişsiniz, qonaqlarımız da sağ olsunlar gəliblər. Elcə xanım buyur, Əlbəyi təqdim eləmək. Çox sağ olun. Hoş gördük, istekli soydaşlarımız. Əli bəy, hoş gelmişsiniz. Aygün xanım ve Elşən bəy, sizə də hoş gəlsin, hoş gəlmişsiniz deyirik. Mikrofonsuz da səsin çatır məncə. Mikrofonsuz da çatır. Bu kadar da zəif adam deyiləm. Səttar bəy qeyd etdiyi kimi tədbirimiz əslində iki hissədən ibarətdir və ikinci hissədə biraz biz Azərbaycan dilinin xaricdə yaşayan Azərbaycanlı uşaqlarına necə çatdırılır, bununla bağlı hansı problemlər var, onunla bağlı biraz bir balaca diskusiyamız olacaq, arzu və təkliflər bildiriləcək. Birinci növbədə mənim boyunma düşən yük Əli bəyin tərcümə halını oxumaqdır və öz vəzifəmi yerinə yetirirəm. Əli Şamil Hüseynoğlu 1948-ci ildə Ermənistan SSR-nin Basar Keçər rayonunun Göyçə mahalının, yəni bizim öz doğma yurdumuz olan Göyçə mahalının İnəkdağı kəndində doğulub. 1962-ci ildə kəndlərindəki 8 illik, 1965-ci ildə Zod kəndindəki orta məktəbi, 1973-cü ildə isə Azərbaycan Dövlət Universitetinin Jurnalistika Fakültəsini bitirib. 1973-cü illərdə Naxçıvan Muxtar Respublikasında nəşr olunan Şərq Qapısı, 1990-1993-cü illərdə Azərbaycan Xalq Cəhbəsinin Azadlıq qəzetlərində, 1993-2004-cü illərdə Azərbaycan Milli Ensiklopediyasında Uşaq Ensiklopediyası və Türk Xalqlarının Məşhur İnsanları Ensiklopediya qruplarının rəhbəri işləyib. 1997-ci ildən günümüzədək Azərbaycan Milli Elmlər Akademiyası Folklor İnstitutunda Türk Xalqlarının Folkloru şöbəsində elmi işçi kimi işə başlayıb. Hazırda institut direktorunun xarici ölkələrlə əlaqə üzrə müşaviridir. 20 müəllif və tərtib kitabının 250-yə yaxın elmi, 500-dən çox publistik məqalələrin müəllifidir. İndiyə dək 10 ölkədə keçirilən 60-dan çox beynəlxalq simpozyumlarda məruzələri dinlənilib. İran İslam Respublikasında yaşayan türklərin ədəbi bədii yaradıcılığı, folkloru ilə bağlı kitabları və məqalələri çap olunub. Azərbaycan Milli Elmlər Akademiyası Folklor İnstitutu 30 ciltlik Azərbaycan Folklor Antologiyası çap olunur.
həmin seriyadan çap olunan materiallar əsasən Azərbaycan Respublikasından toplanmışdır. İran İslam Respublikasında yaşayan türklərdən folklor materiallarının toplanıb nəşrinə başlasa da günün tələbinə cavab vermir. Bu işi sürətləndirmək üçün axtarışlar gedir. Əli müəllimin bugünkü çıxışı isə milli mənəvi dəyərlərimizin qorunmasında folklorun rolu və Güney Azərbaycanda folklor araşdırmalarının durumudur. İstəkli soydaşlarımız, bəzi cümlələr var ki, o insanın tərcümə halına girmir. Yəni, o cümlələr birbaşa ürəkdən gələn, ruhdan gələn fikirlərdir, cümlələrdir. Əli müəllim haqqında bir kəlmə deyəcəm, yekun söz olaraq. Güney Azərbaycandan gələn 90-cı illərin əvvələrində, ortalarında olan güneyli, belə deyək də, imkansız, Bakıda qohumu, dostu olmayan gənclər var idi, şəxsən mən tanıdığım, onlarla belə gənclər var idi ki, onlar istənilən vaxt Əli müəllimin qapısını açırdılar, biz Əli müəllimə dəfələrlə ensiklopediya nəşriyyatında, İsmail müəllimin vaxtında görüşmüşük, söhbət etmişik və mən şahidiyəm ki, onlar Əli müəllimi bir böyük qardaş, ata kimi qəbul eləmişlər özlərinə. Əli müəllim, sizə təşəkkür edirəm o vaxt ki, əməllərinizə görə də. Buyurun. Bu qarlı şaxtalı havada bura yığılıb gəldiyinizə görə çox sağ olun, təşəkkürümü bildirirəm. Eləcə də Səttar bəyi Arif Rəhimoğluna da təşəkkürümü bildirirəm ki, uzun bir ayrılıqdan sonra məni sizlərlə görüşdürdü. Burada oturan insanların bir demək olar ki, 90%-ını ayrı-ayrılıqda görüşmüşük, yoldaşlıq, dostluq eləmişik, fikir mübadiləsi eləmişik. Və bunlarla xeyli vaxt idi ki, görüşmürdük. Səttar Münarifin böyük xidmətinin biri də bu oldu ki, bizi bir daha görüşdürdü, əlaqələrimizin qopmasına imkan vermədi. Mən burada danışacağım nədir, mövzunu sizə elan elədilər. Azərbaycanda Elmlər Akademiyası olduğuna görə bu Elmlər Akademiyasının da biraz folklora diqqət yetirirdi, nə mənada, sirri məkanı idi, hər bir xalq haqqında stabil bir qayda var idi, ədəbiyyat institutlarının bir folklor bölməsi. 5 ciltlik Azərbaycan folkloru antologiyası hazırlanmışdı, nağıllar hazırlanmışdı, 5 ciltlik Azərbaycan dastanları hazırlanmışdı, uşaq folkloru kitabları hazırlanmışdı. Güney Azərbaycanda da mən deyim ki, sıfır həddində idi, doğru deyil. Orada da bayatlar kitabı çap olunmuşdu, orada da bir xeyli işlər görülmüşdü. Ancaq Sovet hökuməti dağılandan sonra yollar açıldı, gedib gələndə bir şeyi müşahidə elədik. Gördük ki, hər iki tərəfdə böyük qüsurlarımız və nöqsanlarımız var. Bu qüsurlar və nöqsanlar nə idi? Biz mifləri, əfsanələri, bir çox nağılları Sovet hökuməti dövründə toplamadıq. Nəyə görə? Rejimin yeritdiyi siyasətə uyğun deyildi. Burada dedilər ki, bunlar dini məzmunludur. Dini məzmunlu şey ateist ölkəsində nəinki yazıya alıb çap olunmaq, toplanması qadağan idi. Buna görə biz mifləri və əfsanələrin böyük əksəriyyətini eşidəndə alimlərimiz qulağını tutur, üstündən sakitcə keçirdi ki, başlıqlarını bəliyə salmasın. Mən elə bilirdim ki, İrana gedəndə bu folklor nümunələrinin böyük əksəriyyətini orada görəcəm. Ora gedəndə gördüm ki, bu nümunələr orada da çap olunmayıb və toplanmayıb. Xəbər aldım, niyə? Orada da İslam dini xurafidir deyə bu şeyləri qadağan eləyib. Qəribədir, biri kommunist rejimi, biri İslam rejimi. İkisi də eyni şeyləri yasaqlayıb. Ancaq bizim, tutaq ki, bu mifləri, eləcə də əfsanələri toplayanda, hətta deyimlərimizi, bizi çox dərin qatlara aparır. Yəni, dərin qatlara nədir? Bunları inana bilmədiyimiz bizim köklərlə, yəni İslamdan öncəki köklərlə bağlayır. Bunların bir qismi, tutaq ki, Altaylarda, Yakutlarda, Çuvaşlarda daha geniş qalıb. Ancaq biz toplamadığımıza görə, biz az qala unutmuşuq. Məsələn, sizin burada uşaqlıqda hamınızın yadına gələr. Qapını döyəndə deyirlər ki, kimdir? İçəridə kim olur olsun deyərdir ki, kilimçi.
Heç birimiz xəbər alıb düşünmürdük ki, bu kilimçi kimdir axı? Niyə içəridə Həsən, Əhməd, Məmməd ola bu kilimçi deyir. Və yaxud da bir görürdün ki, nənələr, analar qarış qarıyanda deyir ki, səni vurğun vursun. Ha bu vurğun nədir axı? Necə vurur? Ay çor dəymiş. Və yaxud da ay şulum. Ay bu cür belə dilimizdə onlarla, yüzlərlə söz var. Və yaxud da filan kəsin qara çuxalısı yatıb. Ha bu qara çuxalı nədir? Niyə yatmalıdır? Və bunlar Sovet dövründə üstündən sükutla keçdiyimiz məsələlər idi. Sovetlər yıxılandan sonra istər Altaydan toplanmış materialları, istər Azərbaycandan toplanmış materialları əldə edib, təhlil edən alimlərimiz bu qənaətə gəldilər ki, demək, İslamdan öncə tanrıçılıq və şamanizm deyilimin dinlər dövründə bu, bugün ərəbcə dediyimiz mələkləri əvəz edən bir ruhlar, əyələr varmış. Evin qoruyucusu demək kilimçiymiş. Bunlar, bu kilimçi bugün də o artıq Sibir türklərində genişliyinlə qalır. Su əyəsi vurğunuymuş, qara çuxalı nəymiş, bütün bunlar bunu onu göstərdi ki, biz əgər kökümüzə getmək istəyiriksə də, öz dərin tariximizi bilmək istəyiriksə də bunları bilməliyik. Bunları biləndə həm də bunlar sadəcə bilmək azdır. Bunlar biz o demək deyil ki, bilirik və bunlara kör-körana inanırıq. Bir dəfə bizim bir toplantıların birində müasir alimlərimizdən biri çox əsəbliklə dedi ki, sən onlara inanırsan, güldüm. Dedim, qardaşım, mənim və bugün cəmaatı onlara inanmaq məqsədinlə bunu öyrənmirik. Biz buna elmi şəkildə yanaşırıq ki, nədəndir İslamı 1300 ildir qəbul eləmişik, ancaq İslamdan öncəki bu nüanslar necə olur ki, İslam onu aradan qaldıra bilməyib, yaşayır. Biz alimlərin borcu, yəni bunları bir yerə toplayıb, bunları təhlil edib öyrənməkdir və ortaya qoymaqdır ki, bunların kökü hardadır. Və yaxud da bundan biraz o tərəfə keçim, bir dəfə bizim Seyfəddin Altaylı var Türkiyədə, Deyimlər Sözlüyü kitabı hazırladı. Bu Deyimlər Sözlüyü kitabında 23 minə yaxın dilimizdə işlənən sözlük, söz və ifadə vardı. Bunun Seyfəddin tək hazırlamışdı, biraz da biz kömək eləmişdik. Böyük əksəriyyəti də Azərbaycan Respublikasından toplanmışdı. El oldu ki, nəysə, bununla bağlı bir yazı yazmaq istəyəndə mən qaynaqları, yəni yazılı ədəbiyyatı əldən götürəndə baxdım ki, ingilislər bu sahədə İlk addım atanlardır və ingilislər ilk addım atdıqlarına görə bu deyimləri haqqında da gözəl elmi araşdırmalar aparıblar. Professorlar onun bir araşdırması belə başlayır ki, ingilis dili dünyanın bədii cəhətdən ən dolğun dilidir. Ona görə ki, bu dildə 9630 deyim var və bunu oxuyanda gülmək məni tutdu. İngilis dinində 9630 deyim var. Azərbaycanda tək başına Seyfəddin Altaylı 23 min deyim toplayır. Fələ Güney Azərbaycanını bura qaçsaq, oradan hamısını toplasaq 40 min olacaq. Heç biz demirik ki, dilimiz bu qədər bədii cəhətdən zəngindir. Yəni, bu faktları ortaya qoyanda nə meydana çıxır? Yəni, biz özümüzü nə yaxşı tanımışıq, nə də tanıda bilmişik. Sovet hökuməti devriləndən sonra Azərbaycanda keçmiş seri respublikalar arasında ilk dəfə oldu ki, Azərbaycanda folklor institutu yaradıldı. Baxın bütün o respublikalara, serinin özündə də heç bir respublikalarda ayrıca etnografiya və folklor institutları yox idi. Nəyə görə bu milli düşüncəni oyadan, milli mənəvi dəyərləri yaşadan etnografiya və folklordur. Bu Sovetlər Birliyi də bu əsarət altında saxladığı xalqların o dəyərlərə mənimsəməsini istəmirdi, onun köklərini öyrənməsini istəmirdi. Ümumi bir səviyyədə, qısa bir şəkildə öyrənməyə imkan verirdi, oradan o tərəfə yox. Azərbaycanda folklor institutu yaradanlarından sonra yenidən toplamaya başladılar. Düzdür, folklor institutunun əməkdaşlarının əmək haqqını bilsəniz, sizin hamınızı gülmək tutar və çoxunuz da Azərbaycana gəlib getdiyinizə görə tanıyarsınız. Məsələ, haradasa 70 yaşı olmuş İsrafil Abbasovun bizim professor, şöbə müdürü institutdan aldığı maaş 350 manatdır. Yəni, başqa işçilərin kərdəsə 180-250 manatdır. Ancaq bununla yanaşı,
Onlar bu yaranmış imkandan istifadə eləyərək Azərbaycan bölgələrini yenidən gəzdilər. O mifti, əfsanədir, bunu toplamaq olmaz, bu yasaqları aradan qaldırıb folklor materialları topladılar və bölgə-bölgə. Və bölgə-bölgə, Şəki bölgəsindən 4 cilt çap elədik, Qarabağ bölgəsindən 1 cilt çap eləmişdik, 4-ü yenə çap olunur. Qarabağda böldük Zəngəzura, Zəngəzurdan 2 cilt çap olundu. Yəni, Muğam bölgəsindən çap olunur, Göyçədən, Borçalıdan və bu kitablar 30 cildə artıq bizdə çatıbdır. Yəni, Şimali Azərbaycandan, indiki Azərbaycan Respublikasından toplanan antologiyaların sayı 30 cildə çatıb. Və bu kitabları çap eləyəndə elə asanlıqla rahat olmadı. Əks reaksiya ilə qarşılaşdıq. Əks reaksiya da nə oldu? Başladılar ki, siz Azərbaycanı bölürsünüz, parçalayırsınız regionlara, xanlıqlara, bölgələrə. Bunlar, tutaq ki, kimlər idi? Yəni, folklor nə olduğunu bilməyən, folklor elmi dəyərlərini anlamayan, başa düşməyən adamlar. Hətta baxsanız, bu yaxınlarda tutaq ki, bizi az qala bir nəfər məhkəməyə verirdi. Hay-küy salırdı ki, siz Azərbaycan xalqına böhtən atırsınız. Orada təhqiramiz ifadələr olan nağılı veribsiniz. Məhkəmədə gedənlər və içərisində mən də rus və ingilis folklor nümunələri hakimin qarşısına qoyduq. Dedik ki, bunu xahiş edirik, bərkdən oxu. Hakim rusca yaxşı bilirdi. Dedi, mən utanıram bunu burada, bu məclisdə oxumağa. Dedi, yaxşı, utanırsansa, ruslar bunu 10 min tirajla çap eləyiblər. Bütün elmi tədqiqat institutlarına yayıblar. Bu sahənin mütəxəssisləri bu işlə məşğul olur. Ancaq bizdə 200 tirajla çap eləmişik, alimlərə vermişik. Nədən bəs onda bizi məhkəməyə verirsiniz? Hakim sonra, məhkəmədən sonra deyir ki, valla biz özümüz öz aramızda danışanda, bundan da betərlərini danışırıq. İndi nə eləyək, bu hayasız düşüb ailəmi qatıb, biz məcburuq bunun işinə baxaq ki, bu məhkəmədə görək bu necə oldu. Bir hadisəni də heç tür yadımdan çıxara bilmirəm. Biz tələbə olanda Amerikadan bir tələbə gəlmişdi, oxuyurdu. Onunla biz istəyirdik ki, ünsiyyət quraq ki, Amerikada mühit nədir? KGB də bizi tez-tez tutub danlayırdı, ya qapazlayırdı ki, onunla işiniz olmasın. Deyirdik, niyə? Deyirdi, o sizi agent qəbul edir. Biz də deyirdik ki, biz hamımız kommunistik, biz istəyirik onu kommunist eləyək. Bunlar da deyirdi ki, rədd olun, gedin. Sizin kommunist onu eləməyinizə ehtiyac yoxdur. Həmin o tələbənin bir sözü yadımdan çıxmır. Deyir ki, elə bil ki, Azərbaycan kitablarını, lüğətlərini oxuyanda elə bil bu Azərbaycanlıların dizdən yuxarısı yoxdur, köbəkdən aşağısı yoxdur. Çünki deyir, burada dəhlizdə, orada, burada eşitdiyim sözləri, gecəm lüğətlərə baxıram, tapanmıram. Gəlib burada tələbələrdən xəbər alıram ki, nədir? Onlar da mənə elə gözəl sözlər deyir. Deyirlər ki, filandır. Mən də gedib müəllimə ya başqa yerdə dəndə baxıram ki, hamı gülüşür. Yəni, bizim bax bədbəxtliyimiz, faciəmiz nədir? Niyə bunları deyirəm ki, bu bizim pis dediyimiz, yaman, yovuz dediyimiz sözlərin də arxasındasa hansı təfəkkür yaşayır? Bizim məqsədimiz o deyil ki, onu hamıya yayaq, təbliğ eləyək. Yəni bunu alimlər, dilçilər, folklorçular oturub araşdırmalıdır ki, bunlar nədən gəlir, hardan gəlir, hansı təfəkkürün məhsuludur? Niyə bunları belə deyirlər, başqa sür demirlər? Bax, buna aid bir misal keçib, sonra keçəcəm folklorumuza. 1922-ci ildə Yakutya deyilən, indi Saxa deyilən ərazidə bu Komünist Partiyası bir toplantı qurub. Bu toplantıda ərazi bölgüsündən söhbət gedir, xalqlardan söhbət gedir. Hansı xalqlar məktəb açırlar dillərində, yerli xalqları inkişaf elətdirsinlər, nə eləsinlər. Bu Yakutya'da olan bir neçə xalq var, nenlər var, evenklər var, bir də Yakut dedikləri saxalar. Belə qərar qəbul edirlər ki, azlıqda qalan xalqların dillərində məktəb, evenk və nen dilində olsun. Bu Yakutlar ha özlərini öldürürlər ki, kişinin oğlu, bizim bu məktəb dilimiz bunların dili deyil, bizim dilimiz Türk dilidir. Bunlar deyirlər ki, yox, toplantının birində Yakut alimi var, Kulak öldü, rəhmətə getdi, Bakıya Türkoloji qurultuya gələndə. O növbəti toplantının birində çıxır, bir söyüşlə
nitqini başlayır. Söyüşlə nitqini başlayanda orada bir Komünist Partiyasının katibi özbək olur. Bu, o hayküyü salır. Yakutlardan ikisi üçü hayküyü salır ki, onu tribunadan indirin. Bu sakitləşir, deyir ki, o ruslar zatlar deyir, dayının görür. Yaxı, niyə hissənirsiniz? O adamın 10 dəqiqə çıxış eləmək haqqı var. Bu deyir ki, bax, siz görürsünüz, mənim çıxış eləmək haqqı verirsiniz, eləm? Deyir, hə. Deyir, nenlər, evinklər mənə etiraz eləmirlər ki, onlar da deyir, yox, danış. Deyir, bax, demək, bizim əgər dilimiz, evink, nen dilinə uyğun olsaydı, onlar da başa düşərdi. Burada bir özbək başa düşdü, bir də yakut başa düşdü. Bizim dilimizdə, bunu, mən burada söyüş söydüm, söyüşlə danışdım. Bu söyüşlərdən başlayır, bir silsiləsini çəkir, deyir, bax, bunu gedin, Balkan türkləri də başa düşəcək. Türkiyədə də, Azərbaycanda da, Özbəkistəndə də, Qazaxıstanda da ancaq buradakılar, başqa evinklər, nenlər başa düşməyəcək. Sonra orada İtigin adlı bir Komünist Partiyasının rəhbərlərindən biri olur. Onun da təşəbbüsünlə deyirlər ki, qardaş, bu Yakut dili, Saka dili ayrıca dildir. Bunlara zorla evenk və nen dilini öyrətmək olmaz. Qoyun bunların dilləri ilə Türk dilləri qrupunda qalsın və bu dildə də məktəbləri olsun, inkişaf eləsin. Və bəzən görürsən ki, bizim yəni bu cür dediyimiz şeylər insanların, alimlərin dadına elə bir yerdə çatır ki, olmayan kimi. Bizim o mənəvi dəyərlərimiz dedikdə, əxlaqımız, dünya görüşümüz, təfəkkürümüz bugün başa düşdüyümüz 20-ci əsrin zamanında deyil. Biz bu 20-ci yüzyılə gələnə kimi İslamdan əvvəl zərdüşlərlə də bizim ünsiyyətimiz olub, atəşpərəslərlə, bizim xristiyanlarla da sıx ünsiyyətimiz olub. Hətta 20-ci əsrin əvvəllərinə qədər belə, 20-ci əsrdə də bizim bir çox olmasa da, Qaqazlar kimi, bizim bu Çuvaşlar kimi Azərbaycanda da Türklər var idi ki, xristiyan idilər. Və biz bu xristiyan türklərini bizim rusların yazılarında rast gəlirik. Ancaq biz onlara türk demədik, bir qisminə erməni dedik, bir qisminə urumlu dedik, yunan dedik, onları bizim özümüzdən necə deyərlər uzaqlaşdırmaqla özümüzdən qovduq, onları başqa millətlərə çevirmiş olduq. Əgər biz bu təfəkkürümüzü və eləcə də folklorumuzu toplasaydıq, görərdik ki, biz müxtəlif dinlərdən keçə-keçə 20-ci yüzyılə gəlmişik. Demək, həmin o dinlərin də, həmin o dövrün, zamanın ictimai-siyasi hadisələrinin də folklorumuzda izi bu dəqiqə o qədər qalır ki, onu dəyişmək, onu sıradan çıxartmaq çox çətin olur. Artıq radio-televiziya Güzey Azərbaycanda, yəni Azərbaycan Respublikasında milli məktəblər və radio-televiziya buna ağır zərbələr vurur. Ancaq bizim Təbrizdə, Urmiyada, Ərdəbildə bu məsələlər necə deyirlər, çox yaxşı hələlik qorunub, saxlanır. Mən məsələ Əli Kəmalinin Koroğlu dastanını oradan nə zülümlə gətirdik, topladıq. Əli Kəmali Savəlidir. Tehranda vəkil işləyirdi, peşəkar folklorçu deyildi, folklorun toplanma qaydalarını bilmirdi, ancaq coşun vətənpərvər idi. O bölgədən əlinə nə keçirdi, ya pulundan alırdı, ya adam göndərirdi, topladırdı, ya aşığa pul verirdi, aşıq bunu banta kasetə deyirdi, bu onu götürürdü. Bu Əli Kəmali də Koroğlu dastanı bildiyiniz kimi bu bir qismini Savə bölgəsindən toplamışdı. Yəni Azərbaycanda çox toplanıb, İranda da əsasən Hümbət Əlizadənin kitabını nəşr eləyib çap eləmişdilər. Bu Əli Kəmalinin topladığı variantları ortaya qoyanda belə heyrətə gəldik. Nə mənada? Dilçilərimiz də heyran qaldı. Məsələn, sizin tanıdığınız Arif Rəhimoğlu hətta məni ittiham elədi bir dəfə telefonda ki, Əli, səndən gözləmirdim ki, folklor materialında saxtakarlıq eləyibsən. Dedim, nədir? Dedi ki, orada bir şad sözü var. Şad Koroğlu dəstəsini götürdü, getdi. Mən sonra baxdım, ora gördüm ki, bu mən onun izahında yazmışam Şad Xürrəm. Arif də deyir ki, axı, bu adam qanı qaralıb, dəlləri tutulub. Orada Şad Xürrəmlikdən yox, sərkərdə qəhrəmandan gedir söhbət. Mən təzdən bir də gətirdim, o aşığın kasetlərini qoydum, dinlədim. Gördüm, qardaş, mən səhv eləməmişəm. Yəni, elə aşıq onu düz deyib, mən sadəcə başa düşməmişəm ki,
Bu şad keçmişdə Orxan Yensey abidələrində, Mahmud Kaşqarıdə işlədilən sərkərdədir. Mən bugünkü fars dilindəki şad xürcəm başa düşmüşəm. Dedim Arif, məni bağışla, mən səhv eləsəm də doğru səhv olub. O aşıq bugündür. Dedi ki, bugünkü 20-ci əsrdə şad sözü mən 16-cı əsrdən bəri artıq dil tarixini bilirəm. Bir dəfə qaynaqda şad sözünün sərkərdə anlamında işlədiyini görməmişəm. Necə olub ki, yaşayır? Dedim Arif, o şad sözü oyana, bugün bu dəqiqə Savədən topladığımız folklor materiallarında heç bir adam şeir demir o qocalardan. Hamısı bunlar yır deyir. Deyir ki, deyirəm şeirdə biraz duruxur görsən ki, o qoca deyir ki, yırlayım. Deyirəm, hə, yırla deyəndə. Və yaxud da deyir, filan yerdə bir yaxşı yırçı var, ged onun yanına. Yəni, baxırsan ki, bizim qədim qaynaqlarda da bu yır, şeir, yırlamaq, şeir söyləmək anlamındadır. Yəni, bu Savə bölgəsində, Qaşqay bölgəsində qalırsa, qardaşım, biz onları da toplamalıyıq. Və yaxud da bizim bir Həmədan bölgəsindən Aşıq Abbasdan bir Abbas Gülgəz Dastanını toplamışıq. Abbas Gülgəz Dastanını bizim Azərbaycanda 4-5 variantını çap eləmişik. Bu Abbas Gülgəz Dastanında şeirlər məzmununu, həzmini demirəm, əsasən 3-5 tək-təkallarda 7 bənddir. Ancaq Həmədandan topladığımız dastanda 29 bənd, 27 bənd şeir. Bu şeiri bu qədər yazmaq da eyni rədiflə çox çətindir. Sonra baxırıq ki, bizim aşıqlar dinləyici yorulmasın, bezməsin deyə bu şeirləri ixtisar eləyib, azaldıb və saz havalarını dəyişməklə bunu dastanı qısaldı. İndi bunu götürəndə baxırıq ki, Manas dastanında bir adam oturur, manasçı saza əlinə, daha doğrusu tam vurur. Bir görürsən, 3 gün, hərəsində də 6 saat, 8 saat, dın dın dın, başlayır Manasın qəhrəmanlıqlarını danışmağa. O, bizim dastanlarla müqayisədə belə biz ona alışa bilmirik, anlaya bilmirik. Ancaq bizim o, necə deyirlər, Həmədandan, Savədən toplanan dastanları görəndə mən baxdım ki, hə, demək bizim bugünkü Təbriz, Urmiya, Borçalı və eləcə də Göyçədən toplanmış dastanlarımızın oradakı o Qırğızlar, Qazaqlarla arasındakı qırıqlıq nədəndir? Biz Xorasan, Savə, Həmədan folklorunu toplamamağımızdan. Əgər onu toplasaq, o bir körpü yaradır, görür ki, biz bu yolu keçib gəlmişik. İndi bizim qarşımızda duran nədir, problemimiz nədir? O tayda bizim folklor mütəxəssislərimiz yoxdur. Folkloru, məsələ, o rəhmətli Kəmalidən kitabını hazırlayanda 3 variantda qoydum. Biri, folkloru həvəskar adamlar toplayıb, biri aşıq danışıb, bir variantı da onu Əli Kəmali rəhmətli ilə Hüseyin Güneyli redaktə eləyib. Müasir dilə uyğunlaşdırıblar ki, cəmaat başa düşsün. Ay qardaş, folklor elə olmamalıdır. O folklor ki, o yerdə müasirləşdirdik ki, hamı başa düşsün, orada folklor olmur, o öldü. Aşıq, söyləyici necə danışırsa, o cür ləhcəsini, danışığını saxlamalı, onu pasportlaşdırmalıyıq. Yəni, pasportlaşdırmaq nədir? Altından yazmalıyıq ki, bu material filan ayın filanında, filan kətçi filan kəsdən toplandı. Adı bu, atası. Bu, onun hər birimizin sicilli pasportu olduğu kimi, bu da folklor materialının pasportudur. Bu folklor materiallarının pasportu olmasa, biz onu dünyaya çıxara bilmirik. Bax, buna bir tipik misal. Sizleri dövründə hətta sizleri xalqlarının qəhrəmanlıq dastanlarını çap eləyirdilər. Qazaqların, Qırğızların dastanlarını çap elədilər. Azərbaycan dastanını, Koroğlunu çap elədə bilmədik. Çünki Moskvaya neçə dəfə göndərdik, geri qaytardılar, dedilər ki, üstündən də açıq yazıblar ki, bu Təhmasibin romanıdır. Nəyə görə? Təhmasib rəhmətli, kütləvi olsun deyə, hamı tərəfindən oxunsun deyə, tutaq ki, o Koroğlunun dil üslubunu yazı dilinə uyğunlaşdırmışdı. Onu da Moskva alimləri qəbul eləmədilər. İndi bizim dediyimiz budur ki, bu uyğunlaşdırmalı eləməməliyik. Düzdür, uşaqlar üçün, kütləvi nəşirlər üçün olanda onun əsasında hazırlamaq olar. Ancaq elmi mətnlər hazırlanırsa, birinci elmi mətnlər, toplanmalıdır, elmi mətnlər çap olunmalıdır. Ondan sonra bunlar.
İkinci bir tərəfdən, bugünkü konferansın ikinci bir məsələsinə də deyim, sizi çox yormayayım. Məsələ, bizim uşaqların və dünya təcrübəsi də, pedagoglar da deyirlər ki, uşaqların dili yaxşı öyrənməsi, nitqi rəvan olması üçün yanırtmaçılarımız, sizillilərimiz qədər əvəzi olacaq ikinci bir şey yoxdur. Nə yazıq ki, biz bu sizillilər, uşaq folkloru dediyimiz, üşüdüm, üşüdüm, dağdan alma daşıdım, almamı yedilər, özümə şurum dedilər. Bu nəfəsi həmin ciyərləri genişləndirməklə uşağın söz ehtiyatını artırır, yaddaşını yaxşılaşdırır. Və yaxud da getdim, gördüm bir dərədə iki kar, kör, kürkü, yırtıq, kirpi vardı, hamımızın dodağı tərpənir, yadına düşür. Bu cür çoxlu bizim yanırtmaçılarımız var. Bu yanırtmaçıları uşaqlıqdan öyrənən insanlar böyüyəndə nitqləri də, yaddaşları da yaxşı olur. Nə yazıq ki, bunları biz bugün lazımı səviyyədə toplayıb və aşağı siniflərdə, ibtidai yaşlarda bu uşaqlarımıza öyrətmirik, əzbərlətmirik. Və bunlar əsasında, toplanmış materiallar əsasında, xalq qəhrəmanlarımız əsasında cizgi filmlərimiz, yəni multfilmlər, başqa filmlər çəkib balalarımızı bu ruhla tərbiyələndirmirik. Yəni, belə Amerika, İngiliz, Alman nağılları əsasında çəkilmiş multfilmləri, yaradılmış kuklaları bizim uşaqlar daha yaxşı tanıyır. Nə Cırtdanı, nə Fatmanı, Göyçə Fatmanı, nə o birisini yox. Nədən? Bu bizim günahlarımızdır ki, vaxtında bunları müasir səviyyədə, internet və televiziya səviyyəsində ortaya qoya bilməmişik. Mənim indi burada olan güneyli qardaşlarımdan bir şeyim də xahiş eləyəcəm. Folklor deyəndə yalnız nağıl, bayatı, dastan deyil. Həm də tarixləşmiş folklorumuz var. Bugün hər birimiz öz xatirələrimizi danışırıqsa da, öz keçmişimizi danışırıqsa da, tarixin folklorlaşmasıdır. Tarixi sənətlərlə ola bilsin ki, bu adamın danışdığı üst-üstə düşməyə, fərqli ola. Bu adamın yaddaşında bu cür qalır. Həmid arası rəhmətliyin bir Həmid arası deyirəm. Rəhmətlik Həmid Nitqinin gözəl bir sözü var idi. Deyirdi ki, biz danışırıq ötənləri, uşaqlığımızı, keçmişləri yadımızda qalan şəkildə danışırıq. Ancaq bu o devrin olduğu hadisəsi deyil. Düzdür, biraz dəyişilir. Ancaq bu da şirindir, bu da gözəldir. Yəni folklorlaşı vardı. Bugün Güney Azərbaycandan gələn yüzlərlə burada adam var. Bunların hər birinin taliyi, hər birinin keçdiyi ömür yol, oradan qaçmaları, xalq hərəkatında, inqilabi hərəkatda iştirakı çox önəmli hadisədir. Bu 20 ildə onlardan bəlkə də 100-ünü, 200-ünü itirmişik. Gəlib indi deyək ki, gedək onların taliyini bir kitab yazırıq, ya tarix yazırıq, heç nə tapa bilməyəcəyik. Sizdən yeganə xahişim budur, mən sizə yalvarıram, ya özünüz götürün bunu yazın. Yazmırsınızsa da, bir diktafona yazın, bir banta yazın, tembellik edirsinizsa da, bir yere verin, bir yere toplayın. Bizim ses arşivlerimiz var Azerbaycan'da, bizim folklorun üstünde ses arşivler var. Bunlar orada kalsın ve oradan bizim adamlar, gençler, alimler toparlayıp bunu kitap şeklinde genç nesillere, gelecek nesillere versinler ki, ay insanlar, bu adamlar bu zilləti çəkib. İnsanlığın faciəsidir bu. Sadəcə, yəni bir partiyanın, bir təşkilatın yox. Ola bilsin ki, bir-birinizə bugün qarşı-qarşıya durubsunuz. Ayrı-ayrı əqidələrə, ayrı-ayrı partiyalara görə. Bu folklorda bu partiyalar, əqidələr önəmli deyil. İnsanların taleyi, başına gələnlər önəmlidir. Hansı partiyadan, hansı təşkilatdan olmanızdan asılı olaraq və yaxud da heç bir təşkilatdan asılı olmayaraq o gəldiyiniz yol, keçmişlərinizi, xahişim budur ki, ya yazın, ya lentə yazın, verin ki, biz folklor institutu olaraq onları çap eləyək. Həm də orada siz özünüz gələndə, özünüzdən asılı olmayaraq uşaqlıqdan nənələriniz, babalarınız, xalalarınız, bibələriniz yanınızda nə danışıbsa da, onları nə söyləyibsə də, onları yazın, qoyun. Onlar bəzi bir gün xurafat, mifik görünsə də, bu artıq o xurafat mif olub-olmadığını alimlər araşdırıb ortaya qoymalıdır. Siz sadəcə eşitdiklərinizi yazın, yaşadın. Bu qədər mühəmcə. Bitti sualı yoxdursa, mən keçməkdə. Xanım, sual. Sualı olanlar.
Ben bir sual edeyim. Biz de karabeldiler diyelim. Ben bunu hiç etsin başa düşmemiştim. Bilal karabeldiler. Ne için onu karabeldi koyup taradı? Qaravəlliler nədir? Hə, Qaravəlli, Qaravəlli əsasən ən çox işlədir aşıqlar. Aşıqlar bir dəstən danışırsa, biraz bağışlayın ki, sizi yorası olacağım. Bizim hamınız romanları oxuyubsunuz da. Romanlar, Avropa romanları və povestləri. Əvvəli prolog gəlir, yəni başlanğıc. Bir hadisəni izah edir, sonra sujet gəlir, sonra kulminasiya nöqtəsi gəlir, yüksək, oradan enir. Sonra da sonluq qatı. Bəzən də görürsən ki, o qatların içərisində, romanların içərisində müəllif romanın əsas yerini qoyur, sujetdən kənara çıxır, bir hadisə danışır. Mən uşaqlıqda Göyçədə, Aşıqlar vətənində doğulmuşam. Uşaqlıqda həmişə aşıqlar danışanda, xüsusən bəyək adını çəkdim, Qurbani dastanını və yaxud da başqalarını, görürdüm ki, Abbas Tufarqanlı dastanını danışanda Abbası gətirib su quyusuna salırlar ki, pəriyə su getir. Aşıqların hamısı bu yerdə sözünü kəsir. Başlayırdı balamansı ilə danlaşmağa. Balamansı deyirdi, aşıq, bəs sən oxudun, indi də mən oxuyacam. Qalmaqal düşürdü. Sonra başlayırdı ya balamansı, ya aşıq bir qaravəlli deyirdi. Sonra başlayırdı, yenə aşıq deyirdi ki, hə, indi mən harada qaldım? Məni kimisi biri deyirdi ki, Abbasın su quyusunda qalması. Deyirdi, hə, 5 manat. Yəni, aşıq pulunu bu zarafatla yığırdı da, orada pul yığmaq yox idi. Və yaxud da filan kəs, mən də əvvəl uşaqlığımda elə bilirdim ki, bunlar hər dəfə aşıq çərməliyir, bunlar niyə bunu deyir? Sonra başa düşdüm ki, o toplumun bir psixoloji aurası var ki, bunlar o aşıq yaşaması üçün, dolanması üçün pul verməlidir. Pulu necə versinlər? Bir adam üç dəfə məsələ deməzdi. Hərəsi bir yerdə deyirdi. Və yaxud da zəhərli qılınçları qoyublar, Abbas gəlib oradan keçəndə doğrayacaq və həmin anda Qaravəlli başlayırdı. Böyüyüb, psixologlarla oturub durub, sonra folkloru öyrənəndən sonra bildim ki, hə, demək o, insanlar gərginləşəndə, stres vəziyyətinə düşəndə bu yumoru, bu zarafatı ora salmaqla adamları necə deyirlər, o ağrı acıdan çıxarır, təzədən hər şeyi sıfırdan başlayıb, dastanını davam edirdi. O yerdə işlədilən sözlərə qaravəllilər deyirdi. Onlar da kiçik, yığcam, lakonik, lətifələrdən biraz fərqli, çox zamanda lətifələr coqlarla üst-üstə düşən bir variant idi ki, bunları bizim böyük bir səhvimizdə oldu ki, dastanları toplayanda, bax, bunları qaravəlliləri toplamamışıq. İndi dastanı təhlil eləməyə gəlirik. Biri mən özüm bir dəfə istədim. Əlimdə materyal yoxdur ki, hansı qaravəlliləri söyləyiblər. Və yaxud da dastanı aşıq danışıb, biz yazmamışıq ki, aşıq burada bu havanı hansı sasavasından oxudu. Bu da bizim faciəmizdir ki, indi bilə bilmirik ki, tutaq ki, aşıqlar ölüb gedib, ventləri yoxdur. Ancaq o aşıqlar desəydi ki, bunun Misiri ilə oxuyub, bunu Köroğlu bozuğundan oxuyub. O dəqi biz bugün bilərdik ki, bu aşıq Hüseyin Sarası kimi pəstən oxuyan aşıqdır, bu aşıq Kəmandar kimi zildən oxuyan aşıq olub. Yəni 19-20-ci əsrin əvvəllərində yaşamış aşıqları. İndi biz təzdən qayıtmışıq, o səhvlərimizi düzəltmək istəyirik. Bax, o Qaravəlli də bizim o dastanlardan gələn budur, onun da tədqiqatçısı Tahir Orucuq var, yaxşı bir tədqiqat yazdı. Bu qədər o kitab göndərim. Biz istəyirəm. Kim sual verirsə gəlsin, burada versin. Bilgiyə düşsün həm də. Sizin adınız o Qaravəlli sual verən nə oldu? O adını deyin ki, Nüsrət Bey. Nüsrət Bey soyadını da desin de. Əhmədir. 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 İki dənə sualım var idi. İki dənə söz var idi ki, sözlük yanıqlar. Bunların kökün, siz bilirəm, araşdırırsınız, ya bilirsiniz bu. Bunları mən böyük yanımdan eşitmişdim, rəhmətliq. O qədim adamlardandı, işlədərdim. Amma təəssüflə bu sözlər yavaş-yavaş aradan getməkdədir bildiyiniz kimi bizdə. Mən Təbrizliyəm. Bir şurqutçu sözü var idi. Şurqutçu. Mən hər nə qədər beynimə fişar gətdim, başa düşmədim bu şurqutçu sözü nədir? Məsələn, bu evin şurqutçusu ya. Bir də güdaz sözü var. Güdaza vermək. Bunların kökünü də zəhmət olması istəyirdim biləm ki, hara gedib dayanır. Son sualım isə
Güney Azərbaycanda özellikle çok yer adları var ki, Qan ve Van ile bitir. Məməqan, Dikvan, Naxçıvan, Van. Van ve Qan sözleri Türk dilli ellerde necə işlenir tarix boyu? Ve biz Türkiye'de ve Kuzey Azerbaycan'da bunun numunelerini görürük mü? Yani bunlara da biraz tozik getirsiniz. Hatta Azerbaycan özü yine qanla bitir. Çok yaygındır. Bunlara da bir işaret etsiniz. Çok sağ olun. Evet, ben de size teşekkür ederim. Çok sağ olun. Ben dil tarihçisi değilim. Dil tarihinden meşgul olan Arif Rəhimoğlu. O da bu şeyleri çok iyi bilir. Özellikle burada da yaşayır. İstediğiniz vaxt onu çağırın. Bu yok, bunun kimi yüzlerle sözü izah eləsin. Mən onları izah eləməyə çalışsam, özümdə bataram, sizə də yalan demiş olarak. Mən də onu eləyə bilməyəcəm. Məni məzur tut, məni bağışla ki, mən onu... Onun üçün o sahənin mütəxəssisi var, o da buradadır. Uzaqda deyir ki, deyəm, hə. Bu belə. Ondan başqa da bu Van sözləri var ki, hə. Bu Van sözleri bəzən bizim qonşularımız deyir, bizim deyir, bəzən pəhləvi dilindən gətirirlər, nədir? Şimali Azərbaycanda dediyimiz, indi Azərbaycan Cumhuriyyətində də bu Van'la bağlı çoxlu yer adları, sonluqları var. Onu da mənə elə gəlir ki, Arif buralara tez gəlir. Bir dəfə ya onu, ya da bizim bu dəqiqə bir yaxşı alimimiz var, Gədikli. Çox sevdiyim alimlərdən biridir, Türkiyədə yaşayır. Fəhdinin qardaşı, Yusuf Gədikli. Yusuf Gədiklinin bir yaxşı dissertasiya yazıb. Yəqin ki, yaxın dövrdə o çap olunur. O gözəl dilçidir. Məsələn, bizim Türk dilçiləri, eləcə də başqa xalqların dilçiləri ərəb dilinin qrammatikasını o qədər gözəl işləyiblər ki, adam həsəd aparır ki, ömürlərini necə qoyublar o işə, necə də gözəl zənginləşdirlər. Ancaq Türk dilinin qrammatikasını nə yazıq ki, onlar bu gözəllikdə işləmirlər. Ancaq Yusufin bir kitabını, dissertasiyasını oxudum, mənə ləzzət verdi. Nə mənada? Sizin o dediyiniz bütün sözlərə çox aydın cavab verir. Məsələn, bir to sözünü götürür. Deyir, to kökdür, sözün kökü. Bu todan başlayır, hansı bizim dildə şəkilçilər var. Bu to kökündən yaranan 300-ə yaxın sözü qoyur ortaya ki, to, topal, toplum, topluluq, nənə. Deyir, qardaş, bu bizim Türk dili kök dili olduğuna görə bunun kökü bu qədərdir, özü o qədər də çox söz deyil. Ha, hiç baxışda deyirsən ki, bunu nə vər ki, 500-600 sözü əzbərləyə bilərəm. Bunu biləndən sonra da o birisi şəkilçilərlə bu dili öyrənmək və öyrətmək çox asan və çox rahat olur. Bir fransız aliminin bu son devirlərdə yazısını oxumuşdum. Deyir, mən deyir, Türkologiya ilə məşğul olanda bir şey deyir, oxuyurdum ki, Fransada Türk dilləri çox zəif dildi. Mən deyir, tələbəlikdə bunu oxumuşdum. Deyir, sonra deyir, mən dadın, Balzakın deyir, əsərinə baxdım. Misal da çəkirdilər ki, Balzakın əsərini yazanda 40 min sözdən istifadə edib romanında. Ancaq Türk dillərində 3-5 mindən roman yazılır. Deyir, Balzakın Türkçə əsərini çevirəndə, mən universitet tutarım, tədqiqat aparanda, deyir, gördüm ki, bu əsər Türkçə çevrilib. Deyir, mən təəccüb qaldım ki, 40 min sözdən ibarət olanı bir, bu 3-5 minlən necə çeviriblər? Deyir, oxudum, gördüm ki, fransız dilində hansı mənaları verirsə, Türk dilində də eyni ilə mənaları verir, belə bir dəyişiklik oldu. Deyir, sonra mən çox sürəndə işlədim ki, bu necə ola bilər axı, bu 3-5 min söz 40 min əvəz eləsin. Deyir, mən deyir, baxıram ki, Fransada mən özüm aliməm. Çoxları Balzakı bugün oxuyanda yanında lüğət gəzdirməlidir. Ancaq türklər oxuyanda lüğətə ehtiyac yoxdur. Elə oxuyurlar, başa düşürlər. Sonra baxdım ki, bu türk dili, kök dilli sözdür. Bu riyaziyyətdəki bir rəqəminlə 9 rəqəminə bənzəyir. Bir rəqəminlə 9 rəqəmi, yəni milyonlarla rəqəmləri həll elədiyi kimi problemsiz, bu türk dili də kök vasitəsindən, bu 9 rəqəm kimi üzərinə şəkilçilərlə gəlməklə bu 40 min sözü əvəz eləyə bilib. Bax, bu şeylər var, onu da dilçi alimlərlə görüşəndə desəniz daha yaxşı olur. Ama Şurqutçunu deyəndə siz güldünüz, yəqin ki, eşitmişsiniz onu. O nəyin ki, eşitmişəm? Mən ona görə demədim ki, o Şurqutçu da var, bizim çuvaşlar var, ha? Onlarda onun haqqında yaxşı əfsanə də var.
onun miflə bağlılığı, hətta əyələrdən biri, mələklərdən biri olduğu da var. Ancaq mənim onun dərindən bilmədiyim üçün ona girişmədim ki, yəni o dilin, o sahənin mütəxəssisləri, mifoloq, dil tarixindən məşğul olanlar daha yaxşı izah edir. Mənə doğmadır, bilirəm və mən də qısa istəmirəm ki, yalan yapalaq, biz sizə bilgi veririk. Amma tələffüz düzdür də orada. Hə, düzdür. Sağ olun. Hətta onu sən türk dillərində çuvaşlarda da eşidə bilərsən, altaylılarda da başqa biraz da fonetik dəyişiklik. Çox maraqlı. Evet. Sağ olun. İkiniz sağ olun. Ben de ben bir tane. Ondan Selmet Yılmaz'a buraya geldi. Geldim oraya, ne? He, oldu. Sen de. Çünkü ben de bir az özüm evvelce, biz bir müddet bir zaman sadece denemiştim. Bir müellim var ya, bize çok teşvik eder bu tür bir şeyler yazmak için. Biraz yazdı, bu pehlevanlar vardı bizim tarafta. Ben Bakı, Azerbaycan'da ben böyle bir şey görmedim. Bizim tarafta pehlevanlar vardı. Ne diyorlar, bu göz bağlıcılar var ya, gelirdiler. Kendi bağlı. Yani, göz bağlı, yani cemaatin cibinden yumurta çalardılar, diğer yumurta da oldu Serap, yapıcı bir şeyler. Bir de nakkallar var, gecede gelip evlerden alıp diyenler var idi. Hatta bu pehlevanlar çalanlar da, pehlevanları diyenler de arada siz diyen hemen karar verirlere gidiyorlar. O zaman ki bu yırmağa geçerdi, diğer de zenci kese vurdu. Durardı, bir tane bir şeyler oyun çalardı. Cemaatin fikri ayrı yok, onun şahidi çönerdi. Bu yırmağa gidenler buradan başlardı. Bilmiyorum, bunların siz hansı folklorumuzun hansı yerlerinde koyabilirsiniz? Kardeş, bunların hamısı halk tamaşalarındadır. Ne yazık ki bu yok. Sizin burada 90 güneyden gelenlerin %90'ı ben bu dakika desem durun beni taşkalak edeceksiniz. Abi biz şebehler var. Şebehler var. Şebehleri yalvarırım ki kişi bunu toplayın. Tez deyirsiniz ki, aşı o dini məzmunludur, İslamıdır, nədir, əl çəksən, molla olubsan, nə eləyibsən. Ayadaş, bu şəbəhlərin çoxunda, valla, billahi, belə buran gətirən desim ki, bir çoxunda İslam'a dəxli yoxdur. Məsələ, bizim alimlərdən biri, bu taylı yox, Tehran'da yaşayan alimlərinin birinin bir yaxşı məqaləsini oxumuşdum, uğundum, getdim. Bu, Həzrət Abbasla bağlı və onun atınla bağlı bir paralellər aparmışdı. Deyir ki, qardaş, ərəb qaynaqlarında Həzrət Abbas haqqında bu qədər şeylər yoxdur. Başqa dildə bu qədər şeylər yoxdur. Sonra gətirir paralel apar ki, bu Həzrət Abbasın atı haqqında deyilənlər, Manasın atı haqqında deyilənlərdir. Bax, budur, bizim türklər bunu gətirirlər. İslamlaşandan sonra yapışdırıblar Həzrət Abbasa. Valla, bu filan qəhrəmanda gətirib eləyiblər adını, yəni İslamı don geydiriblər ki, dəni tabi olmasın. Bax, bunları da indi biz deyəndə ki, gəlin bu şəbəhləri də, naqqalların dediyində, siz də çox zaman deyirsiniz, siz mollalıq edirsiniz. Ha, valla, bu mollalıq deyil. Bunun köklərini öyrənmək üçün onların hamısını, bax, indi sən danışdın, nə olur 5 dəqiqədən sonra deyəm ki, diktafonu tutsam ki, danış deyəcəksən ki, get işin dalınca vaxtında. Bunları heç olmasa təmbəllik eləməyin. Yadınız özü, hamınızın da diktafonu da var, kompüteri də var. Yazın ya göndərin, elə belə danışın göndərin. Danışmağa yaxşıyır. Və yaxud da Səttara verin, burada kimə verin, Temura verin, buradan göndərin bizə. Biz onu heç olmasa səslə arxivə qoyaq. Gələcək nəsillər bir gün övladlarınız, nəvələriniz onu görəndə desin, rəhmət babama Nüsrətə ki, nə yaxşı ki, bunu danışıb. Ya bir kitabda adını görəndə desin ki, nədir. Özə deyirsən ki, sizdə pəhlivan yoxdur. Mən indi dedim, Temur hissənib durub səni döyüb eləyəcək. Temur səbirli oldu. Temurun bir yerlisi vardı, Rəşid pəhlivan. Adı sana o qədər məşhur idi ki, bizim Yusuf pəhlivan, o qədər pəhlivanlarımız vardı ki, qardaş, onları vaxtında toplayıb yazmadıq deyə sənin dedik. Hə, belə. Ayda xanım, növbədə durmasın siz. Başla. Əli Məhəmçək, hoş gəlmişsiniz, deyəm ki, iki sualı sizə müraciət edirəm istəyirəm. İlki belə, bu sahənin alimi olmayan sıravi vətəndaşlar folklorumuza aid materialları toplarkən hansı qaydalara rəayət etməlidirlər ki, həmin materiallardan istifadə mümkün olsun? Bir de ikinci sualım, zəhmət olmasa, folklorşünaslığın hansı bölmələrdən ibarətdir? Bu barədə biraz məlumat versəyiniz. Çox sağ olun. Folklorun bəyək, onu ben qısa dedim. Folklor elə bir çətin ağır iş deyil. Folkloru toplayanda birinci söyləyici nə deyir desin, o cür yazmaq lazımdır. Məsələ, bax, tutaq ki, bir misal deyin. Koroğlu dövründən danışan bir adam, nənən, yanan,
Deyir ki, bir görsən, Köroğlu ata mindi elə bil ki, raket kimi getdi. Yəni bizimkilər danışır. Bizimkilər tez onu pozurdular ki, Köroğlunun dövründə raket yox idi. Bu nədir? Ay qardaşım, bu Köroğlunun dövrünü danışmır. Bu danışan adam bugünün adamıdır. Və yaxud da bir dəfə mən bir başqa bir nağıl tanışırdım. Dedi ki, Şah Abbasın ambarları belə elədi. Bizim bir folklorçu alim vardı, işarə elədi ki, onu yazmır. Dedim, ki, bu danışan adam bugünün təfəkküründən danışır. Ona görə də o adamın ləhcəsini də qorumaqla ağzını da və altından da yazılmalıdır ki, bunu kim söylədi, ad atasının adı nədir, bir də neçənci ildə, hansı tarixdə bunu söylədi. Bunlar önəmli, onun pasportudur. Sizin, mənim şəxsiyyət vəsiqəm, şicillim olduğu kimi bu da folklorun o nümunələri olanda elmi ədəbiyyat Amerikada, Çində, Yaponiyada bizdə hamı qəbul edir. Olmayanda deyirlər, əli qurdu, vəli qoyuşdu, özündən yaratdı. Çünki Sovet dövründə Lenindən, Stalindən bağlı bizim alimlərin çoxu o cür şeylər qurmuşdur. Rəhmətli bizim gözəl bir alimimiz vardı, Bəhlul Abdullayev. O ölənə yaxın bir yaxşı məqalə yazmışdı folklorla bağlı. Dedi ki, Sovet dövründə bizi məcbur eləyir də ki, folklor toplayın. Bir çoxunu topluyurduq, bir çoxunu da çap eləməyə qoymurdular. Məcbur olduq Lenin, Stalin, kolxoz haqqında bayatılar yazaq. Və ya nağıl quraq ki, heç olmasa o birisilər də onun gözünə qataq verək. Bax, o kitabda filan-filan şeyləri mən yazmışam. Yəni, onun altında da, onun çoxunun altında imza yoxdur. Sonra o etiraf elədi, ancaq bir çoxu da etiraf eləməyə vaxtı qalmadı. Ona görə ancaq altından yazanda bu çox gözəl olur. Birinci sualınız bu. İkinci sualınız nə oldu, qızım, dedi? Folklorşünasının bölmələrindən, hansı bölmələrindən? Ha, kızım, folklorşünaslığın bir məktəbləri var idi. O geniş bir mövzudur. Tarixi məktəb idi, yəni Qrim qardaşların başladığı, Almanlar topladılar, başladılar. Müqayisəli məktəblər idi. Bu məktəblər ümumi folklorşünaslığa aiddir. İndi bu folklorşünaslığın bölmələrini biz bölürük. Niyə görə bölürük? Bu folklorşünaslığın bölmələri stabil deyil. Yəni, kadr nəyə aid varsa da onu, tutaq ki, Azərbaycan folklor institutu eləmi? Mifoloq yoxdur, kadr yetişdirməmişik. Burada mifologiya şöbəsi açmağa dəyərmi? Kim işləyəcək? Yox. Ancaq, məsələ, 10 il bundan qabaq bizim mifologiya şöbəsi yox idi, bu il var. Nəyə görə? Artıq kadrımız oldu mifologiya. Aşıq yaradıcılıq şöbəsi, bəli, mütəxəssis var idi, bunu da deyilərim. Məsələ, epik janr. Tutaq ki, bəyək Qaravəlli dedik, ha, lətifələr dedik, bunları tədqiq edən bir qruplar var. Lirik janr, məsələn, xalq mahnıları var, bayatılarımız var, nə bunların müqayisəli folklorşünaslığımız var. Yəni, bu bölgüləri bu, biz özümüz, yəni tədqiqat aparan alimlər o materialları toplayandan sonra kadrlar olanda onu ortaya qoyur və onun əsasında əldə, elə bir ki, sizin parçanız yoxdur, kostyum tikmək və yaxud da geniş paltar tikmək istəyirsən. Necə tikə biləcəksən? Nazik paltardan qış paltarı olmaz ki. Gəlik, bu materiallar ortaya olar ki, ondan sonra biz onun sahələrini belə genişləndirib ortaya qoya bilirik. Bu cür. Kimin sualına? Evet, bu folklor olması onunla bağlı bölüm var, bakı folklorşünaslığı. Ama elə qədim sözler var ki, bizim Borçalıda bir söz var, Azərbaycan heç bir yerində o söz yox, mesela postal sözü. Postal kime burada desen, heç kəs deyəcək, ben bu postal deyirəm, bu əhqab mənası. Bilirəm, əhqab. Sonra bu Atatürk'ün nitkləri mən okuyanda, orada Asiyanın postal sənimi əhqabı demək. Mən elə bilim bu gürcü sözü və ya tağızı gəlmək sözü, sənimi türk sözü. Bu cür sözlərin toplamasından bağlı məşhur olan bölümlərimiz də var mı? Yəni, qədim sözlərimiz və yaxud da ki, bölgə sözlərimiz və yaxud da ki, ədəbiyyata daxil olmayan sözlərimiz var. Bunların bir bölüm var mı? O dialektologiyanın predmetidir, dialektləri və ağızları. Bizim bir nöqsanımız da nədir? Burada olanlar siz bilirsiniz. Bizim tariximizi, folklorumuzu və dialektologiyamızı topladıq. 20-ci əsrdə başladıq. Başlayanda da Avropa metodlarını götürdük, Çorçorana tətbiq elədik şərqə.
Məsələn, biz öyrənirik Azərbaycan tarixi, eləmi sizin misal və dialektlər və yaxud da bu tarix, Türkiyə tarixi, İran tarixi. Ay, baxırsan ki, Azərbaycan tarixi öyrənəndə işlər pozuldu. Birini biz götürdük Fransa, İngiliz tarixindən. Azərbaycan tarixini deyirik ki, Qaraqoyunlar Azərbaycan dövlətidir. Yaxşı olsun. Ağqoyunlar Azərbaycan dövlətidir. Səlcuqlar Azərbaycan dövlətidir. Səfəvlər Azərbaycan dövlətidir. Ayarış, bu necə Azərbaycan dövlətidir ki, birinin paytaxtı Diyarbəkirdir, birinin paytaxtı nə bilim, Şapurazada gedir çıxır birinə. Əgər bizdə bu dövlətlərin tarixini öyrənmək, sülalələrin tarixini öyrənmək şəklində idi keçmişdə. Səfəvlər tarixini öyrənsəydik, Səlcuqlar tarixini öyrənsəydik, bugün bizim bir çox problemimiz olmazdı. Yəni, Səfəvlər gəldi filan yerləri tutdu, orada hökumətlərini qurdu, bu Səfəvlərin sərhədləri idi, bunun ərazisi idi, dövləti idi, budur, Səlcuqlar buydu, buydu. Bax, dialektimiz de odur. Bir dəfə Diyarbəkirdə sənin dediyin kimi, bizim alimlərdən biri, bizim Azərbaycanlı yox, Türkiyəli alimlərdən biri gözəl bir mərzu elədi, bir divan haqqında 18-ci əsrdə tez-tez belə bir ifadə işlədirdi. Bu məhəllidir, bu məhəllidir. Mən artıq özümü saxlaya bilmədim. Bu gördüm ki, bugünkü Türkiyə ədəbi dilini çox gözəl bilən bir professordur. Mən başladım, qızıq məni özümdən çıxartdı. Durdum, sual verdim ki, xocam, sizdən bir şey üzr istəyirəm. Siz məhəlli deyəndə nəyi nəzərdə tutursunuz? Bu elə bildi ki, mən Azərbaycandan gəldiyim üçün biləmirəm. Dedi ki, sizdə onu dialekt deyirlər. Yəni, bir bölgədə, bir ərazidə işlənib, o birisi bölgədə, o birisi ərazidə işlənməyən sözə dialekt deyirlər. Dedim, yaxşı, xocam, ancaq sizin o dediyiniz sözlər Təbrizdə də işlənir, Bakıda da, mən Türkmənistanda getmişəm, Türkmənistanda da işlənir ədəbi dildə. Hətta Xarəzm ətrafında da, orada da işlənir. Sizin bu məhləniz nəyə mən böyükdür ki, elə Diyarbəkirdən ora kimi uzanır. Bunlar gülüşdülər, ailəm qarışdı, bu hissləndi, dedi ki, siz danışıq dilindən deyirsiniz, mən divandan deyirəm. Divandan deyəndə mən başladım, Ləlidən bir şeir dedim, dedim, valla bu Ləlinin divanında da var. Bu Maxtumqulunun divanında da var. Bəs bunu necə izah edək? Ailəm yenə qarışdı. Söhbət nədən gedir? Biz tayfalar şəklində ki, bir əgəsizlərinin böyük ərazini dövlət qəbul edirik, deyirik Ruslardır. Uyğurustandan gəlmişik, ta ki yayılmışıq və yaxud da buradan o tərəfə, oradan bu tərəfə şərqdən gəlbə axınlarımız dəfələrlə ruhluqda. Gəh o tərəfə getmişik, gəh bu tərəfə gəlmişik. İndi həmin gələndə də hər də qaldı, orada yerləşmişik, ora bizim üçün vətən olur. İndi sənin kəndində işlənilən həmin sözü Colan türklərində gedirsən işlədir. Gedirsən Qazaxıstanda bir kənddə, baxıram ki, bizim kəndçilər kimi danışır. Və yaxud da başqa sözünü demirəm. Mən Göyçədə doğulub başa çatmışam, mənim anam, nənəm danışanda elə bilirdim ki, bunların dillərində bir pəltəhlik var. Hamısı, deyirdim, bunlar görünür ki, nəsilliklə qüsurdur. Yollar açıldı, Təbrizə gedirdim, Ərdəbilə gedəndə baxdım ki, elə bunların hamısı belə danışır ki. Dedim ki, demək, bunların, bu yazıqların dialekti ölmür. Mən də bilmirəm. İndi bizim dialekt nədir? Bizim dialekt bir ərazidə deyil, tayfanın yayıldığı ərazidədir. Bu tayfanın yayıldığı ərazi Uğuristanda da var. İranda ərazisində də var, Qaşqayda da var, nə bilim, Xarəzmda da var, hər yerdə var. Bax, bunu indi başınızı da çox ardım, üzr istəyirəm ki, çox siyordum. Vaxtı deyin ki, mən sizlər tez tamamlayayım. Bir neçə il bundan qabaq, islahatçıların Xatəmigilin hakimiyyəti devrində bizi çağırmışdılar, Kişdə bir konferans düzənlədirdi. Vagif Sultanlı İsmail Vəliyev, mən də getmişdim o konferansa. Amerikadan da gəlmişdi, müxtəlif ölkələrdən bir qəribə idi ki, vizasız orada elmi konferans idi. Hər şey yaxşı. Konferansdan sonra bizə bir gözəl konsert verdilər. Konsert verdilər, konsert verəndə birdən məni ağlamaq tutdu. Bu uşaqlar xəbər aldı ki, İsmail Gülə, sənə nə oldu, sənə nə oldu? Dedim, dayan, dedim. Sonra dedim ki, dayanın, qoy, gedim o adamı tapın, görün kimdir. Dedi, nədir? Dedim, mən bu rəqsi uşaqlıqda bizim kətdə görmüşəm.
Bizim bir kəndimizə bir zurnaçı vardı Göyçə bölgəsindən. Bizim kəndimizdə zurnaçı yoxdu. O gəlmişdi Əmir adlı. Bu pul yığırdı. Bizim kətdən də bir cüvallağı, zarafatçı, belə o tərxəhli eləyən bir təmir vardı. Getdi bir qoç gətirdi. Dedi kəmir. Burada bir adam bir oyun oynayacaq. Sən onun havasını çəksən, çalsan bu qoçu sənə verəcəm. Çalmasan bu toydan yığdığın pulu mən alacağam. O da özündən çox razıydı. Dedi bir qara ırza vardı. Bunu çıxartdılar oynamağa. Əmir nə qədər havanı dəyişdi, ırza belə zalim oğlu zalim elə bir tükünü tərpətmədən öz bildiyini oynadı. Axırda Əmir zurnanı qoydu yerə, dedi Temur, mən biraz da qobut danışdı. Bu nədir, mən niyə öldürürsünüz? Mən yəni nə eləyirəm bu havanı tuta bilmirəm. Dedi ki, pulu verirəm. Razılaşdılar, pulu zadı verəndən sonra bu başladı Temurla ırzanı dilə tutmağa ki, bu havanı ağızda çalın, mən öyrənim. Bunlar da inad eləyir ki, yox. Axırda Əmir bunu dilə tutdu ki, ki, sən, mən gedirəm Gəncəyə, Naxçıvana, Azada, deyəcəklər ki, bir Göyçədən zurnaçı gəlmişdi, bacarmadı, mən Göyçənin adını batırma. Bu Temurun zəif yerini tutdu, bu Temur bunu öyrətdi, təzdən bunu zurnanı çaldılar, bu adamlar 5-6 qoca kişi çıxdı, bunu oynadı. Mən bunu görmüşdüm haradasa da 10-12 yaşımda Göyçədə. Ondan sonra nə Göyçədə, nə Azərbaycanda bu havanı oynayan görməmişdim, kişidə gördüm. Nəysə, uşaqlıq xəyalı məni çox təsirləndirdi, getdik tapdıq. Getdim, bunları danışdırdım ki, bunlar Türkdür. Siz haradan gəlibsiniz? Bunlar gəliblər Xorasanla. Ayırış, bizdə bu hava unudulub gedib, ancaq Xorasanda bunlar yaşayır və konsertə gətirir. Bax, indi bizim Azərbaycanda da çox yerə gedirsən ki, mən biraz o Qaşqaylarla görüşəndə, Savəylə görüşəndə, ya bu Xarəzm ətrafındakı Koroğlunu toplayıblar, sağ olsunlar. Belə onları oxuyanda adam heyrət qalır. Elə kəndə gedirsən ki, elə bilirsən ki, bizim elə ya qonşu kəndlilərdir, ya nədir. Bax, bizim, yəni dediyim budur ki, dialektimiz belə səpələnmişdir, Temur. Adam onu dialektologlar toplayır, ancaq onu da istədiyimiz səviyyədə toplaya bilmirik. Bu dialektologiyanın da ən əsas ağırlıq mərkəzi, yenə bizim əhalinin böyük hissəsi güneydə olduğuna görə orada olmalıdır. Orada nə yazıq ki, nə kadrımız var, nə də əlimiz çatır. Yəni gedib yazanda da hökumətlə aləm qarışır bir-birinə. Sən hansı kəndə getmişdin, nə yazmışdın, niyə yazmışdın, adamlarda da biraz çəkincə edir. Bir də əlbə, üzr istəyirəm, yəni onlar da. Borçalda olan İran türkləri ki, orada yaşayırlar, onları Stalin dövrünə sürgün edər, dərdartı olmasa. İran türklərinin hamısını qazasını sürgün edər o vaxtda. Onlardan çox, məsələn, onlarla bağlı heç bir araşdırma yoxdur ki, onlar sonraki tarihə necə olub. Bəziləri oradan qayıdıb gəlirlər, məsələn. Onunla bağlı da alim dostlarımla, məlki danışaq, tarix dostlarımla ki, onunla bağlı bir araşdırma başlasınlar, məsələn. Tömürk adam... Onlar bir nəfər, 5 nəfər, 100 nəfər döyürlər, minlərlə insanlar orada sürgün edər. Ay qadam, bilirsən ki, biz Borçalını Azərbaycanda nisbətən yaxşı öyrəndik də. Nisbətən. Çoxlu da Borçaldan alimlərimiz var. Borçaldan Tiflisdən o tərəfə gedirik. Dedim də, Əzzəylə getmişdik bu yay. Bizim 16 dənə kəndimiz var. Qoridə, nə bilim, sonra Datta Kasibdə. Onlardan bir şey toplamamışıq. İndi təzə-təzə hələ təzədən ayırmışıq. Və yaxud da Dat kəndi var, Qaracalar kəndi, Telavinin, ha. Nə dilini öyrənmişik, nə folklorunu öyrənmişik, nə heç bir şey. Böyük bir, min evli bir kənddir. Biz özü Gürcüstandadır. Biraz bu Azərbaycanlı Borçaldan Aralda düşüb 1-200 yorum. Toplamamışıq. İndi hələ təzə başlayır. O da o məsələ, sən dediyin məsələ də indi yada düşəcək, hələ toplayacaq. Belə. Başqa, sağ olun. Bağışlayın ki, çox sizi... Yox, əlmə. Biz əzəm də arzu onda mən... Sağ olun, yoxsa. Çox sağ olun. Çox sağ olasınız.